Mən öz oğlumdan fəxr edirəm. Belə bir oğul böyütmüşəm. Vətənə xidmət edirdi. Mən ondan fəxr edirdim. Ümidim tək göz balama idi. Atası 10 yaşında rəhmətə gedib rəmişim. Yəni iki evladım var idi. Bir rəmiş, bir qız. Rəmiş deyirdi ki, ana, əskərlikdən gələndən sonra hər şey yaxşı olar. Sizi saxlayaram. Rəmiş özü atasız böyük olub. Anam saxlayıb Rəmiş. Əzab, əziyyətlə evlad böyütmüşəm. Belə vətənpərvər oğlan idi Rəmiş. Heç nədən qorxan deyildi, çəkinmirdi. Həmişə istəyirdi ki, nəsə bir, ona desəydin ki, orada nəsə bir qorxulu iş var, getmə onu elə. Çalışardı ki, həmişə baxsın ki, orada nə var, çəkinməzdi, geri getməzdi. Çalışardı ki, o işlə maraqlansın ki, o işin axırı hara çıxır. Komandirləri Rəmişlə fəxr edirdi. Deyirdi, çox yaxşı, ürəkli oğlandı. Kəş gərək elə bir igidlərimiz çox olaydı. Rəmişə, döyüş bölgələrində də yaxşı iştirak edib. Yaxşı iştirak edib, bəli. Heç nədən qorxmur. Ha, tərifləyirdi Rəmişi, gəlib gedirdilər, axtarırlar. Yəni Rəmişdən o qədər razıdırlar ki, onlar deyir, Rəmiş bizə komandir deyə səslənmirdi, həmişə əmi dayı deyə bizə səslənirdi. Məktəbdə də oxuyub, Bakıda onu məktəbə qoymuşdum, Neft Akademiyasına. Demək, biraz kəsirlər olduğundan oxuya bilmədi. Sonra onu Lənkəranda Svarşik məktəbində onu qoydum, oxudu. Ağdamın Baharlı kəndində əskərlik eləyirdi. Onlar döyüşə-döyüşə Ağdamın Hacı Məmmədli kəndində şəhid olmuşdu. Ana, özünüzdən müqayət olun. Telefonu ad bu getdi, təzdən yenə yığdı. Ana, səndən sağollaşa bilmədi. Sağollaşdı məndən, ana, özünüzdən müqayət olun. Dedim, Rəmiş, sən özündən bir dənə müqayət olun. Ümidim təkcə sənədir. Ayın 15-də səhər-səhər xəbər gəldi ki, bəs Rəmiş şəhid olub. Ayın 20-sində gətirdilər torpağa. Ən böyük arzusu heç nə. Gəlib yəni bizi saxlasın, yaxşı bizə. Həmişə deyirdi ki, ana, heç narahat olma yenə, səni gəlib ədlərimin içində saxlayaram. O qədər əzab çəkmişsən, mən səni yaxşı saxlayam, o əzabları unudasam. Rəmiş mənim yaxşı oğlum olub. Heç məni incitməyib. Bir il 4 ay əskərlik eləyib, heç mənə deməyib ki, ana, ya mənim üçün 1 manatda kontor vur ginən, ya mənə bu pul lazımdır, yolla ginən. Heç, o özü bilirdi mənim vəziyyətimi. Heç məndən heç nə istəməyib. Yəni, elə əskərlik orada eləyib ki, heç nədən narazıçılığım yoxdur Rəmişlə. Rəmiş mənim yaxşı oğlum olub. Mən Rəmişlə fəxr edirəm. Həmişə də Rəmişlə fəxr eləmişəm. Məqamı ucadır, amma çətindir, dözmək olmur bala itkisinə. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Allah bütün valideynlərə səbir versin. Ağırdır, çox ağır yükdür. Dözmək olmur bala acısın. Əliyev Orxan, aprel döyüşlərinin iştirakçısıyam, 2-ci qrup müharibəlidirəm. Bugünkü gün gəlmişik, çəkib Rəmişkinin evindəyik, onları baş çəkdik. Şəhidlər bizim baş tacımızdır. Bizim həmişə onlara qarşı böyük hörmətimiz olub. Düzdür, biz özümüz döyüşlərdə olsa da, canımızın bir hissəsini itirsək də, amma şəhidlər, yenə dediyim kimi, bizim baş tacımızdır. Bugünkü gün siz də gəlibsiniz, bizlə bir yerdə şəhidlərə, qazilərə baş çəkirsiniz. Sizə də çox minnətdarlıq bildirirəm. Çox sağ olun, borcunuzda, hər bir sözü. Şəhid anasına, şəhid nənəsinə, bacısına Allahdan böyük səbir diləyirəm. Başları sağ olsun. Allah şəhidimizi də qəni-qəni rəhmət eləsin, ruhu şad olsun. Başda İzzət Başçı Qəzənfər Ağayev olmaqla, mavinlər, bu saat qazilərə, şəhid ailələrinə, müharibə iştirakçılarına qarşı böyük diqqət, qayğı göstərilir, onlara baş çəkilir. Onlar, məsələn, lazım olan bir çox məsələlərə həll olunur. Bazardıqlar qədər, yəni, əllərinə nə gəlirsə, o köməkliyi göstərməyə çalışırlar və eləyirlər də. Bunun üçün də çox minnətdar istəyir rayon rəhbərliyinə, ümumiyyətlə, ölkə prezidenti Mehriban xanıma, İlham Əliyevə çox minnətdar bugünkü gündə. Bugünkü gündə hər birimizin borcumuzdur. Gəlin,
hər birinizdən səslənirəm. Ey mənim vətən, Azərbaycanımın xalqın sevən, damarında Azərbaycan qanı axan insanlar, şəxslər, hər birinizdən müraciət edirəm. Gəlin, bu şəhid analarımızın bugünkü gündə yaralı ürəkləri olan şəhid analarımızı tək qoymayağın. Gəlin, onlara bugünkü gündə özlərinə qapanıqlar, stres içindədirlər bunlar. Gəlin, bugünkü gündə bunların yanında olağın. Bugünkü gündə biz nə qədər şəhid qapıların, şəhid anaların döyüb, onların dərdlərinə şərik olsa, inandırım ki, bütün şəhidlərimizin ruhuna hər zaman ruhu o dünyada ayan olur. Artıq Çana Qanpenlə dünyanın öndə gələn film, serial, uşaq, idman, bəlgəsəl, əyləncə və bir çox seçmə kanallarını izləmə şansı daha rahat. 055-454-97-67 Bir toxunuşla dünyanı evinizə gətirin.